Yaxşı, insanlar kasıblaşıbsa, iqtisadiyyat zəifliyibsə, müəssisələr bağlanıbsa, bu artım nəyədir? Hardan? Hardan verəcək bu pulu? Hardan verəcək? Yəni bu məsələni düşünmək lazımdır. Ha, Fransada bu qiymətdir, nə bilim, Amerikada bu qiymətdir. Qardaş, biz pensiyamıza baxaq, aldığımız maaşa baxaq, düzdür, sürdüyümüz maşına baxaq, geyindiyimiz ayaqqabıya baxaq, sonra Fransa ilə müqayisə edək də özümüzü. Yəni bu mən düşünürəm ki, sırf belə deyək, istər sokarda, istər bir çox dövlət müəssisələrində olan yeyintilərin, büdcədən olan o əlavə yeyintilərin kompensasiyası olunması üçün, büdcədən o büdcədən israf olunan maliyyənin yerinin doldurulması üçün xalqa kəsilmiş cəzalardır, bütün qiymət artımlardır. Qardaş, ziyanı da işdə. Qazı da Allah verib yerdən çıxardırsan da, belə deyək, mayasına pul vermirsən ki, hə? Sən öz vətən, baxın, bizə daxildə satılan qazın qiymətinə biz xaricə satdıq, xaricə daha ucuza satdıq. Yəni, dövlətin bundan artıq qara günü mü olacaq o 50 milyard belə deyək də, valuta ehtiyatından istifadə edir? Ey, bir 10-5-in 10-luq burada xərc deyək. Niyə vətəndaşın boyuna yüklürük? Biz burada təbii ki, xərclər var, filan var da olacaq, veteranlar var, bizim minlərlə veteranımız var, onlara da təqaüdlər verilməlidir, qazilərə təqaüdlər verilməlidir filan öz yerində. Amma bunlar o neft valuta fondundan, ehtiyat fondundan xərclənməlidir. Ya bu hansı günədir? Gələcək nəsillərə çağır. Gələcək nəsli bugünkü nəsil yetişdirir də. Bugünkü nəsil olmasa gələcək nəsil yetişməyəcək. Baxın, artıma baxın. Hər ailədə bir uzağı iki uşaq olur. Hansı gələcək nəsil olmayacaq belə getsə? Kimin nəyinə lazım ki, 4-5 uşaq böyütsün? Harada böyütəcək? Nəyinə böyütəcək? İstilik, baha, su, baha, qaz, baha, işıq, baha, ev, işıq yox. Ya, yəni, gələcək nəsil olmayacaq. Gələcək o pullar da bilirsiniz kimə qalacaq, o hansı banklardakı saxlanılır, o dövlətlərə qalacaq zaten. Ya ona görə biz əgər valyuta ehtiyatlarımız varsa, ona müraciət eləməliyik, xalqın cibinə yox. Biz müharibə eləmişik, o bir məşhur lətifə var, mən həmişə bunu misal çəkirəm, biri deyir, həmişə dilənçiyə 1 manat verilmiş, 1 il, 2 il belə edir, sonra birdən gəli 50 qəpik, 50 qəpik verir, bu dilənçiyə qərbə gəlir ki, bu əvvəl 1 manat verir, niyə 50 qəpik verir? Saxlayıb, bu cür qardaş, sən həmişə mənə 1 manat verdi, bu nə oldu, nə baş verib 50 qəpiyə düşmüsən, deyir ki, bəs evlənmişəm, ailə, uşaq filan, dilənçi baxır, ona deyir, utanmırsan, mənə hesab mahalə saxlayırsan, indi dövlət vətəndaşın cibə hesabına büdcə doldurur, büdcə kəsir bağlayır, yəni bu düz yanaşma deyil, olmamalıdır, sahibkərə şərait yaratmağa vəzinə, vergilərdən, məsəl üçün, bir müddət azad eləməyə vəzinə, gömrük islahatları eləməyə vəzinə, filan ki, insanların gəlirləri artsın, elə, yox, sən nə qədər pulun var cibində, gətir onu qalanında qaytar bizə, bu yanlış.